Azərbaycanımın vətənpərvər oğul və qızlarını salamlayıram. Dəyərli dostlar, bildiyiniz kimi Azərbaycan hakimiyyəti Azərbaycan xalqını yeni-yeni nailiyyətlərlə şok etməkdə artıq mahirləşibdir. Dünən, yəni bazar günü olmağına baxmayaraq, Azərbaycan Tarif Şurası yeni qiymət artımı ilə bağlı açıqlama verdi. Benzinin dizel yanacağının bahalaşması elan elədi. Bu da o deməkdir ki, bütün marşrut qiymətləri bahalaşdı. Onsuz da acınacaqlı durumda olan Azərbaycan xalqının vəziyyəti daha da ağırlaşdı. Azərbaycan iqtidarının başçıları öz çıxışlarında bildirirlər ki, Azərbaycan analoqu olmayan bir dövlətdir. Çox sürətlə inkişaf edirik, bəlkə biraz yavaşlayaq. Mən Azərbaycan iqtidarının başında əyləşənlərə bildirirəm ki, sizin özünüzdən və ətrafınızdan başqa Azərbaycan vətəndaşlarının hansı şəraitdə yaşadığından xəbəriniz varmı? Azərbaycan xalqı yaşamaq üçün zibil yaşıqlarından tullantıları arayıb axtarırlar ki, evlərinə çörək pulu çıxarsınlar. Azərbaycanın quru sərhədlərini bağlamışsınız. Azərbaycanda xəstəliklər baş alıb gedir. Keyfiyyətsiz qidalar, keyfiyyətsiz dərmanlar. Həddindən artıq vətəndaşlarımızı çətin vəziyyətə salıbdır. Kənd təsərrüfatı inkişaf eləmir, zavod fabriklər işləmir. Ancaq və ancaq Azərbaycan iqtidarının başında əyləşən ailə hakimiyyətinə məxsus olan şadlıq evləri, marketlər baha qiymətə öz, necə deyərlər, büdcələrini doldurmaq xatirinə Azərbaycan xalqına keyfiyyətsiz məhsullar satırlar. O da sonda Azərbaycan vətəndaşlarının xəstəliklə yaxalanmasına səbəb olur. Xəstə nədir? Normal qida qəbul etməyən Azərbaycan vətəndaşları xəstə duruma düşəndə isə bunun müayinə xərcidir, müalicə xərcidir. Onları bacara bilmir. Hal-hazırda Azərbaycan vətəndaşları xəstəsini müalicə etdirmək üçün banklara kredit üçün müraciət edirlər. Dünyasının dəyişənləri yerdən götürmək üçün banklardan borca girirlər, banklara borçlanırlar. Xeyrini, şərini normal bir qaydada yola vermək üçün banklara borçlanırlar. Ancaq Azərbaycan hakimiyyətinin təbii ki, Azərbaycan vətəndaşı umurunda belə deyil. Çünki banklar da onlara məxsusdur, marketlər də onlara məxsusdur, dərman biznesi də onlara məxsusdur, qida məhsulları da, yeyinti sənaye, yüngül sənaye, ağır sənaye hamısı onlara məxsusdur. Burada yalnız və yalnız itirən Azərbaycan xalqıdır, qazanan isə Azərbaycan hakimiyyətidir. Dostlar, bildiyiniz kimi Azərbaycan hakimiyyəti sözünü deyən, haqqı deyən, xalqın haqq səsi olan Azərbaycanın siyasi ictimai fəallarını şərləyərək həbs edibdir. 300-dən artıq siyasi məhbusu olan bir ölkə hansı demokratiyadan danışa bilər, hansı insan haqlarından danışa bilər? Azərbaycanda hal-hazırda diktatura hökm sürür. Bir ailənin rəhbərliyi ilə olan Azərbaycan hakimiyyəti və onun buyruğunda duran buyruq qulları Azərbaycan xalqının başına günü-gündən yeni-yeni bəlalar gətirirlər. Eldə söz var, deyir, Əzrail, deyirlər, bala paylayır, deyir, balama dəyməsin, bəlasını istəmirəm. İndi Azərbaycan xalqı bu hakimiyyətdən bəla almaqdan artıq bezibdir, yorulubdur və nifrət eləyir. Nifrət pik həddinə çatıbdır. Azərbaycanda bahalaşma bu dəqiqə hal-hazırda pik həddə çatıbdır. Mən az əvvəl həkim müayinəsindən gəlmişəm. İnandırım sizi ki, xəstəxanalarda insan əlindən yer yoxdur. İcbari tibbi sığortanın adı var. İnsanları o qədər get-gələ salırlar, insanları o qədər növbələrdə gözlədirlər ki, sağlam insanlar da o növbələrdə əsəb keçirməkdən,
həyəcan keçirməkdən xəstə düşürlər. Ona görə də məcbur olurlar, borc eləyirlər, banklara girirlər. Qohum əqrəbənin, dost tanışın dəstəyi ilə özəl müəssisələrdən müayinədən keçirlər. Özəl müəssisələrin də bildiyiniz kimi özəl tibb ocaqları olsun, istəyir nədir, hər hansı bir şirkət olsun, hamısının başında birbaşa və yaxud da dolayısı yolla hal-hazır ki, hakimiyyətin nümayəndələri dayanırlar. Artıq xalq bütün bu çətinliklərdən bezibdir. Xalqın artıq necə deyərlər, bıçaq sümüyünə dirənibdir. Səsini çıxartmaqdan qorxan millət inanız ki, dalda, bucaqda giley güzar edirlər. Onları görəndə deyirəm, niyə çıxıb efirlərə sözünüzü demirsiniz? Deyir, ay bala, ay qızım, kimə deyə sözümüzü? O zalimlərin əlində qalmışıq, Yezid hakimiyyətinin əlində qalmışıq. Səsini çıxardanları tutub aparırlar, şərriyirlər. Kimi oğlundan qorxur, kimi, nə bilim, qızından qorxur, kimi işini itirməkdən qorxur. Bu dəqiqə Azərbaycan elə bir vəziyyətdədir ki, Azərbaycanın hakimiyyətini zəbt etmiş, qəsb etmiş Azərbaycan iqtidarı, Azərbaycan xalqının əlində olan sonuncu qəpiyini belə almaqda israrlıdır. Bunun bircə çıxış yolu var, mənim əziz xalqım. Gəlin birlikdə bu antimilli hakimiyyətə qarşı öz müqavimətimizi göstərək və bu zalimlər zümrəsinin zülmünü dayandıraq. Belə getməz. Neft-qaz ölkəsi olan bir dövlətin və belə getməz. Neft-qaz ölkəsi olan bir dövlətin vətəndaşlarına neft ən baha qiymətə satılır. Qaz ən baha qiymətə satılır. Benzin ən baha qiymətə satılır. Elektrik enerjisi ən baha qiymətə satılır. Bunu o deməkdir ki, Azərbaycan iqtidarı Azərbaycan xalqının sonuncu qəpiyinə belə göz tikibdir və xalqı kasıblaşdırmaqda, müflisləşdirməkdə israrlıdır. Xalqı bir tikə çörəyə möhtac eləyir ki, xalq ancaq və ancaq, necə deyələr, o qursağından keçəcək bir tikə çörəyi düşünsün, balasının necə saxlayacağını düşünsün, necə yedirdəcəyini düşünsün. Ona görə də mənim əziz soydaşlarım, gəlin bir olaq bu hakimiyyətə öz müqavimətimizi göstərək, bir təşkilatlarda, partiyalarda təşkilatlanaq, birləşək, bütün müxalif qüvvələrinə səslənirəm. Gəlin bir olaq bu hakimiyyətə müxalifətli, xalqlı, vətəndaşlı, xaricdə yaşayanlı, ölkədə yaşayanlı, hamımız birləşək, birlikdə öz müqavimətimizi göstərək. Bir də dəyərli dostlar, onu bildirim ki, bugün 1 iyul yeni ayın başlancıdır, yeni həftənin başlancıdır, yeni günün başlancıdır. Bugün mənim doğum günümdür. Mən ağlım kəsəndən haqq-ədalət uğrunda mübarizə aparmışam. Heç bir vaxtı zalimin zülümünə baş əyməmişəm, həmişə baş qaldırmışam, həmişə sözümü demişəm. Bugün mənim ad günümdür, ancaq mən ad günümü qeyd etmirəm. Ona görə qeyd etmirəm ki, mənim həyat yoldaşım bugün 221 gündür heç bir cinayət əməli olmadığı halda, hal-hazır ki, İlham Əliyev ailə hakimiyyəti tərəfindən şərlənərək həbs edilibdir. 24 noyabr 2023-cü ildə bizim evimizə baskın edib, həyat yoldaşımı şərləyərək həbs edənlər, sizə buradan bir daha səslənirəm. Mənim sağlığıma ziyan vuranlar, sizə bir daha təkrar-təkrar deyəcəyəm. Yorulmadan deyəcəyəm. Sizin qəbrə qoyduğunuzdan beşiyə qoyduğunuza qədər Allahın lənətinə gəlsin. Allah bəlanızı versin. Tezliklə Azərbaycan xalqının Allah səbrini kəsib cəsarətini artırsın ki, bu antimilli hakimiyyəti Xəzər dənizinin dibinə gömək. Başqa yolu yoxdur. Bu hakimiyyət ya xoşluqla istefa verməlidir, xalqdan oğurladığını xalqa qaytarmalıdır, ya da xalq bu hakimiyyəti əzib qarışqa kimi ayağının altında zibilə döndərib Xəzər dənizinə tökəcəkdir.
Deyəcəklərim bu qədər əziz soydaşlarım, bir daha burdan Azərbaycan xalqını birliyə çağırıram. Ac qalmaq istəmirsinizsə, ölünüzü yerdən götürmək istəyirsinizsə, xəstələrinizi müalicə elətdirmək istəyirsinizsə, uşaqlarınıza uşaq pulu almaq istəyirsinizsə, bu hakimiyyətin siyasi oyunlarına övladlarınızın qurban getməyini istəmirsinizsə, birləşin, birlikdə bu hakimiyyətin bu qanunsuz əməllərini dayandırın. Deyəcəklərim bu qədər. Dəyərli vətən sevərlər, hamınızı mübarizəyə səsləyirəm. Bu videonu paylaşın, yorum yazın ki, çox insana ulaşsın. Buradan bir daha da Azərbaycan hakimiyyətinin başında əyləşən İlham Əliyev ailə hakimiyyətinin başçısına səslənirəm. 300-dən artıq siyasi məhbusu dərhal azad elə. Sən Rza Səfərsoyu həbs etdirməklə, onu şəraitsiz həbsxanada saxlamaqla Azərbaycan xalqının mübarizəsinin qarşısını ala bilməyəcəksən. Bugün mən danışıram, sabah məndən sonra gələn övladlarımız danışacaqdır. Azərbaycan xalqının mübariz oğul və qızları danışacaqdır. 70 illik Sovet imperiyasını tarixin arxivinə göndərən Azərbaycan xalqı 30 neçə illik Əliyev ailə hakimiyyətini də tarixin arxivinə gönəcək və mən ona inanıram, onun üçün də mübarizə aparıram. Sağ olun, dəyərli dostlar.